İtaliyada son 24 saat ərzində COVID-19-un səbəb olduğu xəstəlikdən 756 nəfər dünyasını dəyişib. Qalanews.com saytı xəbər verir ki, bu barədə İtaliyanın Mülki Müdafiə Departamentinin rəhbəri Andrea Borrelli məlumat verib. O qeyd edib ki, hazırda ölkədə koronavirusdan ölənlərin sayı 10779 nəfərdir. Bundan başqa müalicə olunaraq sağalanların sayı isə 646 nəfər artaraq 13030 nəfərə çatıb. Pandemiyanın başlamasından bəri virusa yoluxanların, ölənlər və müalicə alanlar da daxil olmaqla ümumi sayı 97689 nəfərdir.